Salam, hər vaxtınız xeyir. Hər birinizin günü uğurlu, bərəkətli olsun inşallah. Bugünkü dəyərli müştərimizin bizə sifariş verdiyi 8 yer olan Gəncə səbətini yüksək və səliqəli formada hazır etmişik. Səbətimizin tərkibində var xalis özbək kişmişi, seçmə badam ləpəsi, burada var yerli qoz ləpəsi seçmə formada, burada var meyvə quruları, bu cür səliqəli formalarda qoyulubdur. Mövsümə uyğun meyvələri, narı, heyvası, təzə göylərimiz, burada var mandalini, yerli alması, portoğalı, yerli xiyar pomidoru, badımcan bibəri. Burada var şamballarımız səliqəli formada bu cürə kəsilib qoyulubdur. Ağartı məhsullarından camış qaymağı, qaymaqlı qatıq, nəhrə şoru, təzə pendirimiz, yağlı süzməmiz, xalis nəhrə yağı, Gəncə döyğası, ət məhsullarından körpə əmlik quzular bu cürə səliqəli formalarda doğranıb qablara yığılıbdır. Hər biri 10 kiloqramdan qoyulubdur. Burada var əti sarı fərə hindişkalarımız, əti sarı kənd çolpaları. Ondan sonra burada var sümüksüz sırf qara tükə budu hissəsindən dana ətləri 3 kiloqramdan. Burada var yeni və tutulmuş farel balıqları. Səbətimiz yüksək və səliqəli formada hazırlanıbdır.